Bismillah. Deməli, biz keçən dərs danışdıq. Əshab Həbəşistana hicrət etdi və orada Həbəşistanda kral onlara sahib çıxdı və dedi ki, bundan sonra burada necə istəyirsiniz, rahat yaşaya bilərsiniz. Və bu dönəmin içərisində iki böyük şəxs iman gətirir. Müslümanlara güc verəcək, müsəlmanların sevincinə səbəb olacaq. Biri Həmzə radiyallahu anhudur. Onun iman etməsi ilə əshab sevinir. Çünki Həmzə radiyallahu anhu həqiqətən də söz sahibi, insanların hörmət etdiyi, Qureyşlilərin ona fərqli yanaşdığı əzəmətli bir kimsə idi. Və sonra Peyğəmbər sallallahu aleyhi və səlləmin dua etmiş olduğu, Allahım iki şəxsdən birisinə, iki Ömərdən birisinə hidayət et demiş olduğu Ömər radiyallahu anhu iman gətirir. İman edən səhabələrdən birisi onun qarşısına çıxdığı zaman sahabə ona belə bir istifadə edir. Ümid edirəm ki, deyir, o iki nəfərdən biri sənsən, deyir. Onun da diqqətini çəkir. Yəni, o iki nəfər nədir? Onun diqqətini çəkir və deyir ki, vallahi Peyğəmbər sallallahu aleyhi və səlləm o iki şəxs üçün dua edir. Biri Əbu Cəhildir, biri də ey Ömər sənsən. Daim iki Ömərdən birinə Allah azə və cəllənin hidayət etməsini Muhammed sallallahu aleyhi və səlləm istəyib. Və Ömər radiyallahu anhu iman edir. Ömər radiyallahu anhunun iman etməsi ilə bərabər sahabələr deyirlər ki, biz bir güc üzərinə güc gəldi bizə. Biz edə bilmədiyimiz şeyləri artıq etməyə başladıq. Yəni Ömər radiyallahu anhu gəlir deyir ki, Allah Resulü, məgər haqq olan bizlər deyilik, haqq olan bizlərik. Onlar batil deyilmi? Onlar batil olan onlardır. Elə isə niyə biz evlərdəyik, niyə biz açığa çıxmırıq, niyə biz onların önünə çıxmırıq və Peyğəmbər sallallahu aleyhi və səlləm əshabı ilə bərabər Məkkənin ətrafına gəlirlər və orada artıq ibadət etməyə başlayırlar, açıqdan ibadət etməyə başlayırlar. Hətta sahabələrin bəziləri deyirlər ki, biz o günə qədər müşriklərə verə bilmədiyimiz cavabları artıq verirdik. Yəni bir tərəfdə Həmzə var, radiyallahu anhu, bir tərəfdə də Ömər radiyallahu anhu var və biz artıq onlara cavab da verirdik, ibadətlərimizi də yerinə yetirirdik və bizim içərimizdə artıq fərqli bir hiss var idi. Və elm əhli deyir ki, bu onu göstərir ki, Allah subhanahu wa ta'ala bəzən bir şəxsin əli ilə bu dini izzətləndirə bilir. Yəni izzət Allahın, Rəsulunun və möminlərindir. Allah azə və cəllə bir şəxsə hidayət etməklə bərabər bu dini və möminləri izzətləndirə bilir. Bax, ətrafında o qədər sahabə var, lakin iki insanın hidayət olması ilə sahabədə bir fərqli hisslər oyanıb və izzət üzərinə izzət hiss ediblər. Və ona görə elm əhli deyir ki, baxın, Peyğəmbər sallallahu aleyhi və səlləm dua edərək iki Ömərdən birinə hidayət etməsini Allah azə və cəllədən istəyir. Deməli, bu onu göstərir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm bilirdi ki, iki Ömərdən biri hidayət olsa, bu dinə güc gələcək. Yəni, bu güc üzərinə, izzət gələcək. Və bu, burada insanın alması gerəkən ibrət budur ki, necə Peyğəmbər sallallahu aleyhi və səlləm güc sahibi, əzəmət sahibi, yəni o gəldiyi zaman müsəlmanlar rahatçılığa qovuşacaq, o olduğu zaman müsəlmanlar izzət tapacaq düşündüyü bir kimsə üçün Allaha dua edirdisə, biz də gözümüzün önünə gətirib, yəni kim hidayət olsa bu din güclənər. Hətta bir şəxs olsa belə, kimə Allah subhanahu wa ta'ala hidayət etsə, onu müsəlmanların safına qatsa, həqiqətən müsəlmanlar rahatçılığa qovuşar, müsəlmanlara izzət üzərinə izzət gələr. Daim Peyğəmbər sallallahu aleyhi və səlləm bu metodunu, bu yolunu izləyib o kimsələr üçün dua etməkdir. Çünki biz bilmirik Allahın kimə hidayət edəcəyini, Allah azza və cəllənin bu dini kiminlə dəstəkləyəcəyini biz bilmirik. Bizə düşən şey nədir? Aleyhissalatu və səlam nə etdi? Necə bir yol izlədi? Biz də o yolu izləmək. Gözümüzün önünə gətirəcək. Yəni, hər kəsin ağlında bu adam hidayət olsa da müsəlmanlar bir rahatlığa qovuşsa deyəcəyi muhtemelen insanlar var. Durmadan onlar üçün Allaha dua eləmək. Yəni, bizim gözümüzdə bəlkə də şey ola bilər. Yəni, hani bu adam iman gətirər, bəlkə gülünc görünə bilər. O günün şərtlərində Əbu Cəhlin iman gətirməsi, Ömərin iman gətirməsi, yəni Peyğəmbər sallallahu aleyhi və səlləm dua eləyəndə, yəni əshabın çox da düşünə biləcəyi, yəni Ömər iman gətirir, Həmzə iman gətirir, çox da düşünə biləcəkləri şey deyildi. Amma Allah azza və cəllə hidayət etdi. Allah azza və cəllə onu İslam ilə izzətləndirdi və müsəlmanların gücünə bir güc gəldi. Ona görə müsəlmanın dili daim bədduadan daha ziyadə xeyir üzərinə dua eləmək olmalıdır. Allahım onlara hidayət et. Allahım filan kəsləri ucalt. İslam ilə onları ucalt. İslam ilə onları izzətləndir. İslamı və müsəlmanları onlar ilə izzətləndir. Bəddua etməkdə bu günün müsəlmanlara daha ziyadə bədduaya yönəlikdir. Yəni bir şey gördükləri zaman Allah bəlalarını versin, Allah belə eləsin, Allah elə eləsin. Daha ziyadə Allah hidayət etsin. Allah müsəlmanların safına qatsın, Allah müsəlmanları onların əli ilə izzətləndirsin deyə gözündə belə bildiyin kafirlər kimlərdirsə, dünya çapında ola bilər. İnsanın etməsi gerəkən şey
Allah Azza və Cəlləyə bol-bol dua etməkdir. Biz də özümüzə bunu sual verəcəyik ki, biz kimlər üçün dua edirik, nə qədər Allahdan onların hidayət olmasını istəyirik. Və bu hidayət dönəmindən sonra artıq müşriklər baxdılar ki, həqiqətən də əzəmətli kimsələr iman gətirir Muhammedə. Yəni güc sahibi olan, söz sahibi olan. Bunlar bizə cavab verə bilmirdilər. Ömərin hidayət olması ilə artıq bizə cavab verməyə başlayırlar. Öz aralarında belə bir danışığa gedirlər ki, Haşim oğulları və Abdülmuttalib oğullarına qarşı bir boykot uyğulayacağıq. Onlardan kəsəcəyimiz şeylər var. Bir, onlarla heç kim evlənməyəcək. Bir yazı hazırlayırlar kağız üzərində. Bir, onlarla heç kim evlənməyəcək. Yəni evlilik bağı qurulmayacaq. İki, onlardan heç kimsəyə yardım edilməyəcək. Yəni biz tərəfdən onlara boykot uyğulanacaq və heç kimsə onlara yardım etməyəcək. Üç, heç kim onlarla ünsiyyət saxlamayacaq. Yəni artıq bitdi. Yəni boykot dönəmi başlayır. Madəm bunlar izzətləndilər, madəm bunlar artıq söz deməyə başladılar, keçirlər başqa bir uyğulamaya, o da boykot uygulamasıdır. Müslümanlarla bütün ilişkini kəsirlər. 3 ilə yaxın bir boykot dönəmi olur. 3 ilə yaxın müsəlmanlara, mömin olan insanlara boykot uyğulayırlar. Və əsas məqsədləri onları ac saxlamaq, onları dinlərindən döndərmək və nə etməkdir? Bununla yanaşı tək möminlərə deyil. Yəni kim ki onları qoruyur, hansı qəbilə ki, hansı məsələn Haşim oğulları, Abdülmuttalib oğulları, kim ki onları qoruyur, onlara sığınacaq verir, hətta onların öz dinlərindən olmağına rəğmən. Yəni sən bizdənsən, sən də Muhammedə iman etməmsən, amma Muhammedə dəstək verdiyin üçün sənə də bu boykot uygulaması keçərlidir. Sənə də qız verilmir, səninlə də ünsiyyət saxlanılmır. O qida və s. azlıq yenə onlar üçün də keçərli olur və 3 ilə yaxın bu boykot dönəmi davam edir. Və lakin bu 3 il dönəmində bəs müsəlmanlar necə qidalanırlar? Bir, zaten boykota başladıkları zaman müsəlmanların əlində bir qida ehtiyatı olur. Yəni bir ili o şəkildə idarə edirlər və üstəgəl etmiş olduqları şeylərdən birisi həcc dönəmində müşriklər boykotu buraxırlar. Yəni həcc haram aylara gəldikləri zaman boykotu buraxırlar. Çünki kimsəyə zülm etmək olmaz, əziyyət etmək olmaz. Bu şəkildə haram ayların hörmətinə boykotu buraxırlar. O dövrdə müsəlmanlar, möminlər ehtiyatlarını hazırlayırlar. 3, müsəlmanlara iman etməmiş, yəni Muhammedə iman etməmiş, amma içində insani hissləri olan, yəni bunlara zülm edirik, yəni bunlara zülm olunur deyə gizli gecələr dəvənin üzərinə bir yük yemək qidası qoyub onlara tərəf boş bir dəvəni göndərən insanlar olurlar. Bu da yenə təbii ki bu bir şey ifadə etmir. Çünki yəni orada o qədər insan var. Bir dəvə bir gecənin üzərində nə qədər qida ala bilər? Yəni o qədər insana necə bu yetəcək? Təbii yetmir, amma ən azından onlar belə deyək də insani hisslərini, insani etməli olduqları şeyləri edirlər. Bu şəkildə müsəlmanlara gizli yardım göndərirlər. Bu boykotun alimlər deyirlər ki, zahirən müsəlmanlara bir əziyyət olsa da, o günün şərtlərində o gün belə bir boykot görsənməmişdi. Yəni heç kimsəyə bu günə qədər belə bir şey edilməmişdi. Bu bütün insanlar arasında söhbətə səbəb olur. Yəni bütün insanlar deyirlər ki, Muhammed və onun yanında olanlara, hətta onlardan olmayıb onlara dəstək verənlərə, onların yanında onlara iman etməmiş olanlara belə bir boykot uyğulanıb insanların dilinə düşür və o gün dəvətə böyük bir dəstək olur. Yəni təsəvvür edin, onlar zahirən şər bir əməl edirlər, lakin Muhammedin dəvəti daha da böyüyür. Həccə gələn insanlar həcc etdikləri zaman maraqlanırlar. Niyə bu Muhammedə bu uyğulandı? Niyə onun əshabı nə istəyir? Tam olaraq dərdləri nədir? Nə deyil? Belə tövhid dəvəti yayılmağa başlayır. Yəni hani həqiqətən də qədər ki müsəlmanlara basqın edirlər, bir o qədər Allah Azza və Cəllə o dini izzətləndirir. O qədər nə qədər basqın var, o qədər də Allah Azza və Cəllə o dinə, o dəvətə, o tövhid dəvətinə bərəkət verir. O gün bu keçərli olduğu kimi bu gün də keçərlidir. Adamın birisi bir Məkkəli müşriklərin yanına gəlir. Deyir ki, siz bu boykotu uyğuladınız. Fəqət sizin necə ürəyiniz, qəlbiniz yol verir ki, orada uşaqlar acdır. Orada qadınlar acdır, orada mazlum olan insanlar var, orada hətta onların dinlərindən olmayan insanlar var. Necə siz bunu eləyirsiniz? Valla biz tək başına edə biləcəyimiz heç bir şey yoxdur deyirlər. Yəni mən təkəm, nə edə bilərəm ki, Qureyşlilərdir. Qureyşlilərin önündə mən tək başına nə edə bilərəm? Sən və mən, biz bu işi aşırdarıq deyir. Sən və mən, biz bu işi aşırdarıq. Olmaz deyir, bizə 3-cü adam lazımdır. Yenə gedir başqa birisinin yanına, tam 5 nəfər olurlar. Gəlirlər Qureyşlilərin arasına otururlar toplantı etdikləri zaman bu boykot uygulaması, o vərəq cırılsınmı, cırılmasınmı? Hani o qoymuş olduğumuz qayda qanun onlara boykot uygulaması davam etsinmi, etməsinmi? Bu şəkildə bir diyaloq olduğu zaman o 5 nəfərdən biri qalxır deyir ki, bitsin. İkincisi qalxır bitsin, üçüncüsü qalxır bitsin, dördüncüsü ən son adamlar o
o heyətin başında olanlardan birisi deyir ki, vallahi deyir, siz bunu planlamışsınız deyir. Yəni bu indi anidən sizin verdiyiniz qərar deyil. Yəni bu öncədən planlanmış. Hani o müşriklər də ağıllıdır. Yəni bilirlər adamlar, yəni boşu-boşuna durdular. Bir söhbət oldu, olmasın, boykot olmasın deyiləcək bir şey deyil. Siz bunu vallahi deyir öncədən planlamışsınız və bu şəkildə diyaloqları davam edir və bir-birlərinə artıq girməyə başlayırlar. Ən son deyirlər ki, olsun. Yəni madəm bu qədər artıq biz bir-birimizə düşənə qədər bu boykot uygulaması durulsun və vərəqi həmin o belə deyək, o günün qoymuş olduqları qayda qanunları cırırlar və ortadan qaldırırlar. Peyğəmbər sallallahu aleyhi və səlləmin Bədir günündə diqqət edin, etdiyi bir əməl var. Aleyhissalatu vesselam hansı kafirlər ki, onun boykot vərəqinin cırılmasını istəmişdilər. Bədir günü Peyğəmbər sallallahu aleyhi və səlləm əshabına dönür, o 5 nəfərin ismini verir. Harda deyir, onları görsəniz onları öldürməyin. Yəni onlarla qarşı-qarşıya gəlsəniz belə, onları öldürməyin deyir aleyhissalatu vesselam. Keçən dərs və ya ondan öncəki dərs demişdi ki, aleyhissalatu vesselam vəfalı bir kişidir. Diqqət et, adam ordunun içərisində səndən savaşmağa gəlib. Yəni tamam, sənə bir dönəm yardım eləyib, sənə boykotun qalxmasını istəyib, səni ac qalmamağını istəyib, amma əlinə silah alıb sənin önünə gəlib, əlinə silah alıb səninlə vuruşmağa gəlib, əlinə silah alıb səninlə əshabını öldürməyə gəlib. Peyğəmbər sallallahu aleyhi və səlləm o insanların ismini verir və deyir ki, bunları görsəniz onları öldürməyin deyir aleyhissalatu vesselam. Yəni Peyğəmbər aleyhissalatu vesselam kafir belə olsa, ona yaxşılığı keçibsə, bir dəfə də olsa onu unutmur və onun müqabilində o yenə ona pislik etsə belə, o köhnə dönəmində etmiş olduğu yaxşılığı göz önünə gətirir və ona zərər verməyin qarşısını alır aleyhissalatu vesselam. Diqqət edin, normalda bu 5 nəfər heç biri öz başına bir araya gəlmədi. Yəni neyniyək, belə bir dərdləri də yox idi. Bir nəfərin ortaya düşməsi ilə böyük bir kütlənin önündə böyük bir kütləyə edilən zülm ortadan qalxdı. Bir nəfər, düzdür? Yəni düşünüb ki, belə olmaz. Biriləri ilə danışmaq lazımdır. Gəlir onunla danışır və o 5 nəfəri bir araya gətirir və böyük bir zülmü ortadan qaldırır. Ona görə bəzən bir şeyi dilə gətirmək bəsit görsənə bilər. Bir şeyi dilləndirmək bəsit görsənə bilər. Qardaşım, sənin etmiş olduğun şey bu zülmdür demək bəsit görsənə bilər. Amma o şeyi demək birilərinin oyanmağına, birilərinin düşünməsinə səbəb ola bilər. Ona görə deyirlər ki, heç bir şeyi bəsit, xəfif görmək nə deyil, doğru deyil. Ona görə əgər bir yerdə zülm varsa, bir yerdə əziyyət varsa, bunu dilə gətirmək, bunu insanlara səsləndirmək, insanlara bunu bildirmək ki, bu zülmdür, bu haqsızlıqdır, birilərinin oyanmağına səbəb ola biləcək işlərdəndir. Və həmin ilin içərisində artıq Əbu Talib yatağa düşür. Və onu görənlər deyirlər ki, Əbu Talib öləcək. Lakin bir şey düşünürlər. Əbu Talib öldükdən sonra Muhammədi neynəyəcək? Yəni tamam, indi Muhammədi qoruyan Əbu Talibdir. Amma Əbu Talib vəfat etdikdən sonra Muhammədi öldürəcək. Biriləri bunu dilə gətirirlər. Yəni Əbu Talib getsin, Muhammədi öldürək. Bəziləri də deyirlər ki, yox, biz Muhammədi öldürsək, bizə deyəcəklər ki, Muhamməd güclü ikən, yanında adamı var ikən, biz Muhammədə toxuna bilmədik. Zəif ikən, gücsüz ikən Muhammədi öldürdük, biz insanların bu qınağını öz üzərimizə çəkə bilmərik. Yəni, diqqət edin, biz Muhammədi öldürsək, gücsüz birini öldürdü, zəif birini öldürdü və biz bu qınağı, insanların bu qınağını üzərimizə çəkə bilmərik. Bu onu göstərir ki, o günün kafirləri də kişi kimi idilər. Yəni o günün kafirləri də bugünkülərdən fərqli olaraq, yəni özü kimi birisindən intiqam almaq istəyir, güclü birisindən intiqam almaq istəyir. Yəni belə deyək də, yəni gücsüz olan, yəni bir dönəm gücü var idi, toxuna bilmədim. İndi gücü yoxdur, buna toxunuram. Belə bir şey öz nəfsinə yedirə bilmir, bunu qəbul etmir. Nə edək deyirlər? Əbu Talibin yanına gedək. Madəm Muhammedlə bizim aramızda bir körpü idi, indi də ölməmişdən öncə bir körpü yaratsın və bu şəkildə bir anlaşmaya gedək. Yəni artıq müşriklər razıdırlar. Yəni nəyə razıdırlar? Muhammed öz dəvətini aparsın, Muhammed öz işi ilə məşğul olsun. Bir dənə istəyimiz var, bizim ilahlarımızla işi olmasın. Yəni birilərini pislədiyi zaman bizim ilahlarımız haqqında danışmasın. Yəni bunlar rədd edilməlidir, bunlar inkar edilməlidir, bunlar sapıqlıq üzərindədirlər. Bu danışıqlarını kəssin, nəyə istəyirsə dəvət etsin. Tək istəkləri budur. Əbu Talibin yanına gəlirlər. Deyirlər ki, bizim istəyimiz budur. Əbu Talibə də məntiqli gəlir. Tamam, yəni Muhammeddən əl çəkəcəksinizsə, mən öldükdən sonra ona toxunmayacaqsınızsa və çağırırlar. Və siyar alimləri deyirlər ki, diqqət edin, Peyğəmbər sallallahu aleyhi və səlləmi nə zaman çağırırlarsa gedir. Baxın, diqqət edin, nə zaman çağırırlarsa aleyhissalatu və səlləm gedir. Yəni belə bir diyaloqun içərisinə girmir Allah razı. Siz kafirsiniz, mən sizə anlatacağımı anlattım.
mən sizinlə söhbətimi bitirdim. Bundan sonra məni rahat buraxın. Ya iman edin, ya da mən sizinlə bitdim. Peyğəmbər sallallahu aleyhi və səlləm belə dialoq içərisinə girmir. Nə zaman çağırırlarsa gedir, nə zaman dəvət edirlərsə gedir. Onlar anlatır, Muhammed anlatır. Onlar anlatır, Muhammed anlatır. Artıq onlar yorulublar anlatmaqdan. Amma aleyhissalatu vesselam hər getdiyi ortamda dəvət etməkdən, Allaha çağırmaqdan əsla və əsla yorulmur. Hətta Abu Talib o qədər yorulub ki, Siyər kitablarında belə bir dialoq keçir. Deyir ki, ey Muhammed, bunlar səninlə deyirlər ki, sən deyirsən ki, bunların ataları belə bu şəkildə də davam edir. Yəni artıq ifadələri belə demir. O qədər yorulub ki, Muhammedə bir şeylər deməkdən bu barədə artıq ifadələri belə səsləndirmir. Yəni nöqtə-nöqtə bunları deyirlər. Zaten nə dedikləri də sən bilirsən. Etmən gerəkən şey bunlarla bir anlaşmaya gəl. Onlar məsələni sənə ərz edirlər. Sən onlarla işin olmasın, onların səninlə işi olmasın. Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, siz çox şey istədiniz. Mən sizə daha bəsit bir şey deyim. Bir kəlmə deyin. Bütün insanlar sizə itaat etsinlər. Bütün insanlar sizə tabe olsunlar. Bu zaman Əbu Cəhəl devrəyə girir. Vallahi deyir bir kəlmə, 10 kəlmə də deyərik. Yəni madəm bu bitəcəksə, istə bizdən bir kəlmə yox, sənin üçün 10 kəlmə deyək, məsələ bitsin. Onda Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, deyin la ilahə illallah. Çıxırlar Məkkəli müşriklər qəzəbli bir şəkildə içərdən və deyirlər ki, Muhammed yenə deyir ki, o ilahları bir ilah etdi. Necə Sad surəsində ayə var. O ilahları, bütün ilahları bir ilah mı etdi? Sad surəsində olan ayə bununla bağlı nazil olur və bir-birlərinə deyirlər ki, gedin ilahlarınıza sarılın, ilahlarınızı qoruyun. Çünki Muhammed o ilahları bir ilah etmək istəyir. O ilahları tək ilah etmək istəyir və bu şəkildə yenə də anlaşa bilmirlər. Diqqət edin, Muhammed sallallahu aleyhi və səlləm müşriklərin çöldə nə danışdırmasını önəmsəmir belə. Yəni çıxım özümə onların dediyi şeyin müqabilində başqa bir şey deyim, yox, çöndür əmisinə və deyir ki, ey əmi, denən la ilahə illallah. Yəni təsəvvür edirsən, yəni müşriklər çöldə nə danışırlar, nə inirlər, Muhammədi pisləyirlər, Muhammədən dəli, məcnun nə deyirlər? Yox. Əmisi ona yaxşılıq etdiyindən dolayı, yəni ölüm ayağında belə onu nə edir? Vəfa göstərir. Ölüm ayağında belə onu dəvət etməyi tərk etmir. Deyir ki, ey əmi, denə la ilahə illallah. Abu Talib tərəddüd etməyə başladığı zaman yanında olan müşriklər deyirlər ki, sən atalarının, babalarının dinindən üst çevirirsən. Yəni düşürsən Muhammedin, onların ifadəsi ilə Muhammedin toruna, Muhammedin tələsinə düşürsən. Onda Abu Talib deyir ki, məl əsəf, deyir ki, mən deyir, atalarımın dini üzərindəyim. Atalarımın dini üzərindəyim və o şəkildə də Abu Talib nə edir? Vəfat edir. Alimlər deyirlər ki, Abu Talib bu dinə o qədər yaxşılıq etdi. Peyğəmbər sallallahu aleyhi və səlləmi qorudu, onu himayə etdi. Lakin insanların qınağı, insanların qorxusu öz sözlərinin birində də deyir. Deyir ki, Muhammedin gətirmiş olduğu din bütün bildiyiniz dinlərdən daha üstündür. Əgər insanların qınağı, onların təhqiri, onların söyüşü olmasaydı, məni də ona iman edən görəcəydiniz, deyir. Təsəvvür elə, öz dili ilə deyir ki, yəni, haqdır, lakin insanların qınağı var, insanların söyməsi var, insanların təhqir etməsi var və buna tab gətirə bilmir. Ona görə alimlər deyirlər ki, Allah Azza və Cəllə Abu Talib hidayəti haqq etmədiyinə görə ona hidayət etmədi. Yəni, zahirən yaxşı insan ola bilər, Muhammedə dəstəyi ola bilər, bizim Peyğəmbərimizi qorunmuş ola bilər. Bunlar hamısı gözəl, lakin Allahın Azza və Cəllənin qınağını insanların qınağı ilə qarşılaşdırıb, insanların qınağını üstün gördüyü zaman Allah Azza və Cəllə ona hidayət etmir. Allah Azza və Cəllə onu nə edir? O qorxduğu insanlarla Allah Azza və Cəllə onu baş-başa buraxır. Və sonra Abu Talib vəfat etdikdən sonra Peyğəmbər sallallahu aleyhi və səlləmə Əbu Ləhəb sahib çıxır. Yəni bir anda, yəni illərlə Muhammedə düşmənçilik edən, aleyhissalatu və sələmə ən çox əziyyət edən kimsə deyir ki, bundan sonra mənim himayəmdəsən. Bundan sonra mənim himayəmdəsən və Abu Talibin dediyi sözləri deyir ki, qorxma, rahat ol, mən sənin yanındayam və s. Təfsir alimləri deyirlər ki, burada bir neçə ehtimal var. Bir, artıq Əbu Ləhəb söz sahibidir, Abu Talib gedib Əbu Ləhəb söz sahibidir. İstəmir ki, onun qardaşı oğluna başqa biriləri əziyyət etsin, başqa biriləri onu əssin. Bir, bunu özünə sığışdıra bilmir. İki, deyirlər ki, müşriklərdə belə bir adət var. Özlərində edə bilmədikləri şeyi bir öncəsinə baxıb edirlər. Yəni orada ləfiz olaraq da Abu Talibin sözlərini dediyinə görə, yəni sanki özünü Abu Talibə bənzətməyə çalışır. Yəni o yaxşı adam idi, indi mən sənə əziyyət eləsəm, mən pis adam konumuna düşəcəm. Ona görə Abu Talibin dediyi şeylərdir ki, qorxma, sənin yanındayam və s. Peyğəmbər sallallahu aleyhi və səlləmə sahib çıxmağa çalışır. Bunu görən müşriklər gəlirlər, deyirlər ki, o sənin ataların, babaların haqqında oddadır, deyir. Yəni Abdülmuttalibin, onun atalarının, onun babalarının odda olduğunu, sənin atalarının, babalarının odda olduğunu deyir. Onda Əbu Ləhəb gəlir, soruşur. Yəni de görüm, sən ataların, babaların haqqında nə deyirsən? O da aleyhissalatu və sələm deyir ki, onlar qövmlərinin yanındadırlar. Gəlir, deyir ki, o dedi ki, onlar qövmlərinin yanındadılar. Deyir, yox, deyir. Get soruş gör, o qövmlər hardadılar bəs?
Onda gəlir Peyğəmbər sallallahu aleyhi və səlləmin yanına. Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, onlar oddadılar. O zaman Əbu Ləhəb qəzəblənir. Artıq deyir, mən səni himayə etmirəm, mən səni tərk edirəm, get nə halın varsa gör. Və Peyğəmbər sallallahu aleyhi və səlləmi tək buraxır. Və müşriklər bu durumdan rahat olurlar. Yəni artıq Əbu Ləhəb də Peyğəmbər sallallahu aleyhi və səlləmi tək buraxdı, yalnız buraxdı. Burada yəni alimlər deyirlər ki, diqqət edin, müşriklər bəzən etmiş olduqları yardımlar həqiqətdə yardım deyil. Həqiqətdə öz nəfsi olan istəkləri ki var, öz nəfsi həvaları ki var, onu bastırmaq istəyir. Onu bastırır, sən onunla çelişdiyin zaman isə yenə səni nə edir? Tərk edir, yenə səni rədd edir. Burada diqqətə alınması gerəkən iki məsələ var. Əbu Ləhəb illərlə Peyğəmbər sallallahu aleyhi və səlləmə düşmənçilik etməsinə rəğmən, Əbu Ləhəb gəlib deyəndə ki, mən səni himayə eləyəcəm, Peyğəmbər sallallahu aleyhi və səlləm demir, mənim sənin himayənə ehtiyacım yoxdur. Bu günə qədər düşmən deyildik, get düşmənçiliyini davam elə, demir aleyhissalatu və səlləm. Onun himayəsini qəbul edir. Alimlər deyirlər ki, əgər bir şeydə dəvətin məsləhəti varsa, yəni insanın nəfsi istəyər, yəni mənə illərlə düşmənçilik eləyən bir adam indi məni himayə eləyir. Mənə düşmən olan, əshabıma düşmən olan adam indi gəlir ki, səni himayə eləyəcəm. Normalda nəfsi ağır gələn bir şeydir. Düşmənsən düşmənçiliyini bil, niyə məni himayə edirsən? Amma Peyğəmbər sallallahu aleyhi və səlləm üçün dəvətin məsləhəti hər şeydən öncə olduğuna görə aleyhissalatu və səlləm onun himayəsini qəbul edir. İki, diqqət edin, Peyğəmbər sallallahu aleyhi və səlləmə deyəndə ki, babalarının hökmünü soruşanda aleyhissalatu və səlləm həmən cavab vermir, həmən onlar oddadır demir. Biraz işi daha uzadır. Yəni, normalda aleyhissalatu və səlləm bilir o nə demək istəyir. Bilir onun gəlib soruşmaq istədiyi şey nədir. Yalan olmayan, doğru olan, qövmünün yanındadır demiş olduğu cavab doğru bir cavabdır. Fəqət Peyğəmbər sallallahu aleyhi və səlləm işi biraz daha uzadır. Bu da dəvətdə edilə biləcək işlərdəndir. Bir adam səni fərqli bir yerə çəkmək istəyirsə və yaxud da sən onu desən, sənə belə deyək, himayəsini səndən qaldıracaq, zərər gələcək bu dəvətə, doğru olan, yalan olmayan içərisində doğru olan fərqli bir istifadə edib, işi biraz daha, işin üstü açılana qədər uzatmaq, demək ki, nədir? İcazəli olan işlərdəndir. Və Peyğəmbər sallallahu aleyhi və səlləmin əmisinin ölməyi, Əbu Talibin vəfat etməsi Peyğəmbər sallallahu aleyhi və səlləm üçün üzücü bir şeydir. Çünki həm onu uşaqlıqdan böyütmüş, ona sahib çıxmış, həm də Peyğəmbərlik verildikdən sonra ona arxa dayaq olmuşdu. Yəni bu aleyhissalatu və səlləm üçün üzücü bir şeydir və aleyhissalatu və səlləm üzülür. Üzərindən 4-5 gün keçdikdən sonra artıq Xədicə anamız vəfat edir. Yəni hüzün üzərinə hüzün gəlir. Hətta o ili artıq əshab deyir ki, bu il hüzün ili idi. Yəni Peyğəmbər sallallahu aleyhi və səlləm o qədər üzülür ki, çünki iki sevmiş olduğu, biri əmisidir, ona sahib çıxıb, iki Xədicə radiyallahu anhədir ki, o da onu sahib çıxıb, o da onu qoruyub, o da insanlar onu yalanlayanda doğrulayıb və s. Peyğəmbər sallallahu aleyhi və səlləm üçün həqiqətən də üzücü bir il olur. Hətta əshabdan bəziləri deyirlər ki, aleyhissalatu və səlləm bəzən günlərlə evdən çıxmazdı. Yəni o qədər üzülür, o qədər kədərlənir ki, bəzən deyir günlərlə evdən çölə nə etməzdi, çıxmazdı Peyğəmbər sallallahu aleyhi və səlləm. Və burada alacağımız əslində ibrətlər ki var idi, hansı ki Peyğəmbər sallallahu aleyhi və səlləm kimlərin himayəsini qəbul etdi, hansı əsnada kimlərlə necə müamilə etdi, onlar çağırdığı zaman getdi, fəqət taviz vermədən öz duruşunu, onların onu fərqli yerə çəkməyinə rəğmən aleyhissalatu və səlləm öz dəvətinə davam etməsi, alınacaq şeylər, ibrətlər çoxdur. Burada alınacaq ibrətlərdən ən önəmlisi isə əshabı, Peyğəmbər sallallahu aleyhi və səlləmi və onun əshabını ən zorlu günlər, hani o boykot dönəmi ən ağır verən günlər idi. İnsanların övladları, insanların ailələri gözlərinin önündə acıdılar. Hətta bəzi rəvayətlərdə gəlir ki, onlar bəzi otları, bəzi əllərinə keçən tozu, torpağı qaynadar və onun suyunu içərdilər. O qədər əziyyət verici illərdir, günlərdir. Necə əshab buna səbr etdi? Yəni siyar kitablarında belə bir başlıq var. Əshabı, sahabəni bu əziyyətə dözdürən, səbr etdirən şey nə idi? Onların Allaha olan imanı idi deyirlər. Yəni onlar üçün Allah subhanahu və teala, Allah yanında olanlar, Allah azza və cəllənin möminlər üçün hazırlamış olduğu şeylər bu dünyada olan şeylərdən daha sevimli idi deyə onlar buna nə edə bilirdilər? Onlar buna səbr edə bilirdilər. Yəni onlar üçün bu diyar həqiqi bir diyar deyildi. Onlar üçün həqiqi olan diyar axirət diyarı idi və bunun üçün də nə edirdilər? Səbr edirdilər. Necə ki sahabənin birisi döyüşdə olduğu zaman vallahi deyir mən cənnətin qoxusunu hiss edirəm deyir. Cənnətin qoxusunu. Başqa birisi qolu kəsilib ona mane olduğu zaman ayağının altına qoyur və qolunu
qolunu qopardır ki, bu qolum mənə Allah yolunda olmaqdan, Allah yolunda savaşmaqdan əngəl olacaq və qolunu çəkir çıxardır. Niyə? Çünki onların gözündə Allah Azza və Cəllənin yanında olanlar, yəni adam hazırdır, Rəbbinə qovuşmağa hazırdır və bu səbəblə də onlara bu imtahanlar asan gəldi. Həqiqi diyar bu diyar seçmədiklərinə görə, yəni ölək də Rəbbimizə qovuşaq. Yəni bitsin. Hani o sahabə əlində xurmaları tutur. Yəni mənimlə cənnət arasında deyir bu xurmaları yeməm. Yəni bu çox uzun bir vaxtdır deyir. Yəni mən bu xurmaları yeyəcəm, bilməm nə, bu çox uzun bir vaxtdır deyir. Döyüşün içərisinə girir və şəhid olur. O xurma yeməyi, o əsnanı belə nə edirlər? Yəni Allah ilə aralarında böyük bir, sanki cənnətlə aralarına çox böyük bir vaxt girəcəkmiş kimi görür və bu şəkildə. Çünki insanın gözündə axirət diyarı, həqiqi bir diyar olduğu zaman bütün bu çilələr, bütün bu çabalar insanın gözündə xəfifləşməyə, onların gözündə asanlaşmağa başlayır və bu kafirlərin də diqqətini çəkir. Yəni çünki kafirlər belə bir düşüncəyə gəlirlər ki, yəni bu din necə bir dindir ki? Yəni bu qədər səbat edəni var. Yəni insanın səbat etməsi bir, ətrafda olan insanları, qəlbində imanı az olan insanların imanını artırır. İki, müşriklərin diqqətini çəkir. Yəni insanlar var ki, onların hər kəsin imanı eyni dərəcədə deyil. Əbu Bəkrdən sonradan iman gətirən, qəlbləri hələ İslam'a tam isinməmiş olan insanların imanı eyni səviyyədə deyildi. Əbu Bəkrin səbatı o insanların səbatını artırırdı. Peyğəmbər sallallahu aleyhi və səlləmin dik duruşu, Peyğəmbər sallallahu aleyhi və səlləmin geri addım atmaması, aleyhissalatu və səlləmin sabit qalması o insanların da bərabərində nə edirdi? İmanını artırırdı və qıraqda olan müşriklərin də diqqətini çəkirdi. Yəni, bu necə bir dindir ki, onun muntasibləri nə edirlər? Səbat edirlər. Uşaqları gözlərinin önündə az qalmağına rəğmən bu dindən geri durmurlar. Ona görə səbat etmək həm imanı zəif olan insanların imanını artırır, eyni zamanda da nə edir? Səbat etmək müşriklərin diqqətini çəkir və bu dəvətə bir rəğbət oyadır ki, həqiqətən bir insanın inancı var, o inancı üzərində səbat edir, səbr edir. Həqiqətən də səbat etmək ən əzəmətli işlərdən də Allah Azza və Cəllə bizi öz dinində sabit etsin. Allah Azza və Cəllə bizi bu şeylərdən ibrət almağı Allah Azza və Cəllə muvaffaq etsin. Allahümmə amin. Və axiru davana enelhamdülillahi rabbil alemin.